güçlü bir kollektif, yani yığılmaq yani çətin olacaq. Premier Liqada bildiyin kimi də 10 komanda oldu. Keçən 12 ilində 10 oldu. Yani çox çətin olacaq Azal üçün. Məncə yani Premier Liqada qalmaq uğrundan mübarizə aparacaq komanda. Son sualım Avrokuboklarla bağlıdır. Yəqin ki klublarımızın Avrokuboklardakı çıxışından xəbərim var. Yani necə düşünsən, bu il daha uğurlu, ötən içine baxan, daha uğurlu çıxış edə bilərmi komandalarımız? Məndə potensialımız var komandalarımızın. Yəni ildən ilə yəni inkişaf göz qabağında. Yəni Neftçinin də elə Avrokuboklarda inamlı addımlamağı yəni buna bir sübutdur. Digər klublar da yəni məncə bu illəri istəyəcəklər Neftçinin oğlunu təkrarlamaq. Hamısına olaraq razılıyor. Çox sağ ol, Elşən. Təşəkkür edirəm. Qonağımız oldu. Mən də sizə minnətdaram. Çox sağ ol.